Xoş gəlmisən. Həyatım, bu gün heç yorğun deyiləm, iş məni yormayıb, get əynini başını geyin, gedirik normalni gəzməyə. Həyatım, buyur sənin ən sevdiyin çanta, sənə hədiyyəm olsun. Düşünmə ki, sən sevirsən deyə almışam. Mən öz sevdiyim çantanı da almışam. Buyur, gülə-gülə istifadə elə. Lazım. Hər şey yaxşıdır. Həyatım, üzr istəyirəm. Mən şüşəyə biraz əlimin suyunu vurmuşam. Bir dənə onları silim, sonra sən rahat gir, yaxşı? Gözlə gəlirəm. Yaxşı. Həyatım, oyanmısan? Necə də gözəl görünürsən. Sənin üçün səhər yeməyi hazırlamışam. Gəl yeyək, sonra da məşqə gedək. Yox, sən yaxşı deyilsən. Sən yenə evə yemək yeyib gəlmisən. Bir dəfə də evə ac gəl, bərabər süfrəyə oturaq da, nə olar ki? Həyatım, uşaqlar məcbur elədi ki, gəl yemək yeyək. Narahat olma, mən bir dəqiqə həll eləyirəm. Gözlə. Necə həll eləyəcəksən? Həyatım, gözlə gəlirəm. Vəsə həyatım. Nə hazırlamısansa gətir yeyəcəm.